ailə çox gözəl bir nemətdir və Azərbaycan bu baxımdan tolerant ailə kimi ali bir dəyərə sahibdir. Tolerantlıq termini latın sözüdür. İmmunitetin azlığı və zəifliyi deməkdir. Biologiya sahəsində xoşa gəlməyən bir şeyə, tibb sahəsində tolerantlıq xərçəng xəstəliklərinə, siyasət sahəsində xoşa gəlməyən adət-ənənələrə, insanlara dözmək deməkdir. Azərbaycan tolerant bir ölkədir demək, onu hörmətdən nüfuzdan salır. Çünki bizim məqamımız daha yüksəkdir. Əslində, dözümlülüyün özü doğru ifadə deyil. Tolerantlıq, как само понятие, это означает терпимость. Хотя, в принципе, оно не всегда отражает всю действительность, и говорить о терпимости можно только тогда, когда действительно люди друг другу живут, и они просто терпят один другого. Azərbaycan qonaqpərvər və insanpərvər bir dövlətdir. Burada yaşayan etnik qruplar, etnik xalqlar dinindən, dilindən asılı olmayaraq hamısı bir-birinə hörmət edir və hamısı bir-birini sevgi ilə qarşılayırlar. Məhz xoşgörünün, sevginin, yəni müxtəlif etnik qruplara və dinə mənsub insanların bir-birinə xoş münasibətinin və sevgi dolu yanaşmasının nəticəsidir ki, Azərbaycan bu günləri də bu gözəl nəticələri əldə edir. Что касается Азербайджана, то здесь, скорее всего, это даже просто доброжелательство, просто гостеприимство, просто доброе отношение между людьми и чувство сопереживания. Скорее всего, это вот для нашей земли это более подходящее, чем вот просто вот такое терпение друг к другу. Hal-hazırda Azərbaycanda bir çox dinlər və məzhəblər mövcuddur. Fəlsəfi fikirlərimiz üst-üstə düşməsə də, şükür olsun ki, biz qarşılıqlı anlaşılma və sülh şəraitində yaşayırıq. Məclislərimiz, konferanslarımız, tədbirlərimiz qarşılıqlı hörmət şəraitində keçir. Çünki bizə insanlıq prinsipləri daha önəmlidir. Sülh olmasa nədən danışmaq olar? İslamın özü sülh və əminamanlıq deməkdir. Azərbaycan xalqı isə həmişə sülhsevər xalq olub və bütün dünyaya örnək və nümunədir. Tolerantlıq və multikulturalizm Azərbaycan xalqının əsrlər ərzində formalaşmış ali dəyəridir. Bu, bir gündə meydana çıxmamışdır və Avropada olduğu kimi kənardan gəlmə bir dəyər deyil. Bu, əsrlər ərzində formalaşan və Azərbaycan xalqının genetikasında, canında, qanında olan bir ali dəyərdir. Мы приехали из Грузии, вот можно сказать, что не полных один год. Работаем в Баку. Это место, самое хорошее место, чтобы познакомиться именно с народом, который вот народ именно живет в Баку, и ихней жизнью. Вот представляете, вот заходят люди, и с первого же дня нас приглашают домой начать. Представьте, насколько доброжелательные люди, и особенно грузинов очень любят. Правда, у нас, вера у нас разная, но это абсолютно не действует на отношения народов. Что еще вам сказать? Все прекрасно, все хорошо. Мы бы с удовольствием еще поработали бы в Баку. И я хочу сказать, что здесь это происходит не потому, что кто-то издал указ, закон, который запрещает там кого-то оскорблять или кому-то плохо относиться. Здесь это происходило, потому что народ сам по себе такой, который к другим народам относится очень доброжелательно и очень открыто. Вот это самое главное. Dünyanın bəzi ölkələrində digər gəlmə millətlərin və xalqların nümayəndələrinə, məsələn, o cümlədən də bu gün bilirsiniz ki, Rusiya Federasiyasında Azərbaycanlı miqrantlara, əmək miqrantlarına qarşı münasibətin belə olduğu bir dövrdə belə Azərbaycanın daxilində yaşayan müxtəlif millətlərin nümayəndələri heç bir təzyiqlərə, heç bir ayrı-seçkiliyə məruz qalmadan tam azad şəkildə həm miqrant kimi fəaliyyət göstərirlər, həm azad şəkildə gəzib, heç bir ayrı seçkini hiss eləmirlər. На протяжении всей своей жизни я никогда не сталкивался с фактами притеснения лично меня по национальному или религиозному признаку. И то же самое рассказывали и мои дедушки, бабушки, и отцы, и матери, и так далее. То есть я общался со многими людьми и знаю, что в Азербайджане евреям всегда относились доброжелательно, и всегда уважительно было отношение, и всегда было отношение именно добрососедское. Вот это самое главное, что мы должны учесть. Кроме того, здесь никогда не существовало притеснения по религиозному, или национальному, или расовому, или языковому признаку. И сегодня, вы видите, я говорю на русском языке, и никто мне не запрещает этого делать.
Bizim Fransadan qonaqlarımız vardı və həmin qonaqlar bir gün söhbətlərində bildirdilər ki, Fransada antisemitizm hələ də hökm sürməkdədir. Yahudilər orada kipalarını taxaraq küçədə sərbəst şəkildə gəzməyə bəzi məhəllələrdə buna ürək eləmirlər, çünki insanların antisemit münasibəti ilə qarşılaşa bilərlər və onlar çox mat qalırlar buradakı. Necə ola bilər ki, bir ölkənin ərazisində həm kilsələr, həm sinagoglar, həm məscidlər eyni vaxtda fəaliyyət göstərir və burada insanlar bunu bu qədər təbii qarşılayırlar. Dövlət müşaviri Kemal Abdullayevin öz çıxışlarında qeyd elədiyi bir məqam var. Xaricilər gəldikdə soruşurlar ki, sizdə necə olur ki, yahudilər öz kipası ilə rahat dolaşır, xristiyan boynunda xaçı rahat dolaşır və bir ölkə ərazisində bu qədər dinə etiqad edən insanlar heç bir problem olmadan bir arada yanaşı necə yaşaya bilirlər? Və onda Kemal müəllimin suala sualla cavab verir ki, başqa necə ola bilər ki? Yəni, Azərbaycanda bu artıq əsrlərdir qəbul olmuş bir həyat formasıdır, həyat tərzidir. Beynəlxalq Krişna Şura Hərəkatı Azərbaycanda 25 ildən çox fəaliyyət göstərir və biz bütün bu mövcud olduğumuz müddətdə Azərbaycan vətəndaşlarından, Azərbaycan xalqından ancaq mühribanlıq, qayğı çəkdik görmüşük. Azərbaycan xalqı mahiyyətcə beynəlmiləl və çox millətli xalqların həmişə tarixən qardaşlıq etdiyi, dostluq elədiyi bir məkan olmuşdur. Polietnik və polikonfesional Azərbaycanın əhalisi bu gün reallıqdır. Və Azərbaycan multikulturalizm modelində bu gün udilər bir modelin, bir kiçik modelin bir hissəsidir. Bilirsiniz ki, udilər kompakt şəkildə qəbilənin niç kəndində yaşayırlar və orada yaşayan udillərlə deməli bir yerdə həm Azərbaycanlı, həm ləzgilə bir yerdə yaşayırlar. Böyük Vətən müharibəsinin gedişatında bütün əsəri xalqları hamısı birlikdə bir nəfər kimi döyüşə başladılar. Bu müharibənin gedişatında mən qeyd etmək istəyirəm ki, Azərbaycan xalqı ən elə nəsələr, millətlər arasında çox samimi mehribançılıq əlamətlərinə fikir verən və onu əməl edən bir xalq olubdur. Bilirsiniz ki, bu günləri bütün dünyada sivilizasiyalar arası, mədəniyyətlər arası gərginliyin getdikcə daha da artması bu çox ciddi narahatlıq doğuran bir məsələdir. Dünyanın müxtəlif bölgələrində çox təəssüf ki, ksenofobiya, rasizm artır, dözümsüzlük artır. Konflikt idut nə poçvi ekonomiski, sosialni, politiski i prosto religiozni. Bizim Azərbaycanlılar Rusiyada, Moskvada, Estiyanın müxtəlif vilayətlərində yaşayırlar. Necə yaşayırlar onlar vətənsiz? Dağsız, çaysız, dərəsiz, təpəsiz, çölsüz, düzsüz, çəmənsiz, milsiz, elsiz, obasız, anasız, vətənsiz, laylasız. Təbii ki, dünyanın normal düşünən insanları bu barədə sos siqnalı çalır və dözümsüzlüyün artmasına, ksenofobiyanın, rasizmin artmasına, dünyanın harasında baş verməsindən asılı olmayaraq biz öz səsimizi ucaltmalıyıq. Bu son vaxtların hadisələri göstərir ki, Rusiyada millətlər arası ədavəti qaldırıblar. Bu da bizim Rusiya ilə Azərbaycan Respublikasının sülh şəraitində yaşaması üçün müəyyən təfriqələr yaradırlar. Dövlət, onun siyasətçiləri istəsə bu proses müsbətə doğru gedə bilər, istəsə mənfiliyə doğru gedə bilər. Azərbaycan hər zaman xoşgörünün, tolerantlığın Azərbaycanda daha da artması istiqamətində siyasət yürüdən ölkələrdəndir. Eləcə də bu xalqın, bu millətin irəlidə gedən liderləri kimi hökumətimizdən də həmişə qayğı, himayədarlıq və ehtiram görmüşük. Həmişə bizə böyük qayğı göstəriblər və biz
fəxr edirik ki, biz belə bir ölkədə, belə bir millətin nümayəndələriyik və əlimizdə olan elmimizi, fəlsəfəmizi, biliyimizi, ibadətimizi onlarla bölüşürük. Və inanırıq ki, bundan sonra da Azərbaycanda bu istiqamətdə daha da gözəl nəticələr olacaq və dünyanın bəzi bölgələrində, bəzi ölkələrində o xoşumuza gəlməyən, narahatlıq doğuran tendensiyalar Azərbaycana gəlməyəcək. Amma biz Azərbaycan insanı olaraq, azərbaycanlılar olaraq dünyanın bir parçasıyıq və insanlığın bir parçasıyıq. Ona görə dünyada baş verən proseslər, mədəniyyətlər və sivilizasiyalar arası gərginliyin artması, dünyanın bir çox bölgələrində dözümsüzlüyün artması, ksenofobiyanın artması, rasizmin artması, tolerantlığın azalması təbii ki, bizi ciddi narahat edir. Bir-birimizə dözmək lazımdır, yoxsa bu dünyada ancaq müharibələr, mübahisələr olacaq. Tolerantlıq budur. İndi onun da əksi fanatizmdir. 2016-cı ildə Azərbaycan prezidenti İlham Əliyevin ölkəmizdə multikulturalizm ilə elan etməsi Azərbaycan xalqının əsrlərdir canında formalaşan multikultural dəyərlərin yeni bir şəkildə, yeni bir axınla, yeni bir cərəyanla üzə çıxmasına səbəb oldu. 2017-ci ilin İslam Həmrəyliyi ilə elan olunması da multikulturalizm ilinin mənəvi davamı hesab oluna bilər. İslam Həmrəyliyi ilinin elan olunması Azərbaycanda, eləcə də bütün dünyada həm dinlər arası, həm də İslam daxilində harmoniya dünyanın əldə olunmasına nail olmaqdır. Fanatizm həmişə hansısa bir ideyaya bağlanır. Ya din üstündə fanatik, ya hətta insana sevgi üstündə fanatik ola bilər. O fanatik ki, insanları incidə bilər, insanları hətta öldürə də bilər insan sevgisi uğruna. Yəni, fanatizm həmişə insanın özünü sevmir, özünü qəbul eləmir. Hansısa ideyanı insandan daha çox ucaldır. Fanatizm odur ki, ya sən mənim kimi düşün, ya sən yaşamamalısın. Во многих странах происходят войны, происходят восстания, происходят конфликты. Azərbaycan xalqı bunun nə demək olduğunu yaşamış bir xalq, yaşamış bir dövlətdir. Məhz bir zamanlar Ermənistan etnik təmizləmə siyasəti yürüdərək bütün azərbaycanlıları Ermənistandan qovdu. Məhz bunun nəticəsi idi ki, işğal etdiyi Azərbaycan torpaqlarında yüz minlərlə azərbaycanlını öz evindən məcburi köçkünə çevirdi və bugün 1 milyon azərbaycanlı qaçqın və məcburi köçkün öz evinə dönə bilmir. Kürçaydaşaydı kaş ürəyimi aparaydı kaş kürçaydaşaydı dərdlərimi aparaydı kaş.